Efirde Telegraf.com'un 15.00'a olan haber buraxılışıdır. Günün bu saata olan mühüm haberlerini təqdim edirik. Bakıda vaksinlənmə zamanı şok olay. Türkiyə üçün tarixi şans. Talib Tale ölkəmizə buraxılmadı. 90 generaldan şok ABŞ açıqlaması. Müdafiə Nazirliyinə yeni mətbuat katibi təyin edildi. Səhiyyə Nazirliyi Bakıda vaksin olunmaq istəyən vətəndaşın poliklinikanın qapısının şüşəsini sındırması ilə bağlı açıqlama verib. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, hadisə avqustun 31-də axşam saat 18:40 radələrində baş verib. Növbədə dayanan vətəndaşlardan bir neçəsi sosial məsafənin qorunması üçün növbəli şəkildə tibb müəssisəsindən içəri buraxılır və qapı bağlanır. Həmin şəxs və həyat yoldaşı poliklinikanın qapısını sındıraraq içəri daxil olub və 3 həkimə xəsarət yetirib. Faktla bağlı artıq hüquq mühafizə orqanlarına rəsmi müraciət olunub. Məlumatda qeyd edilib. ABŞ Əfqanistan kimi Suriyadan da tamamilə geri çəkiləcək. Bu barədə Foreign Policy jurnalı yazıb. Məqalədə eyni zamanda bəzi körfəz ölkələri başda olmaqla bir sıra ədəb dövlətlərinin son aylarda Bəşər Əsəd rejiminə yaxınlaşdığı bildirilib. Məqalədə ABŞ-ın Suriyadan geri çəkilməsinin Türkiyənin mövqeyini gücləndirəcəyi iddia edilib. Sitat. ABŞ-ın Suriyadan çəkilmə qərarı PYD və YPG tərəfindən yaradılan Suriya Demokratik Qüvvələri üçün həyati əhəmiyyət kəsb edir. Washington 2014-cü ildən bəri YPG qüvvələrinə dəstək verir. Türkiyənin PKK-nın Suriyadakı uzantıları olan bu təşkilatlarla mübarizəsi davam edir. ABŞ-ın geri çəkilmə qərarı yerinə yetiriləcəyi təqdirdə Türkiyənin Suriyadakı mövqeyinin gücləniciyi düşünülür. Statın sonu. Müğənni Talib Talenin başına iş gəlib. Gürcistanda istirahətdə olan Talib Tale COVID-19 pasportuna görə ölkəmizə buraxılmayıb. Stat. Tbilisidəyəm. Əslində indi Bakıda olmalıydık. Amma doğru bildiyimiz yanlış ucbatından Bakıya gələ bilmədik. Bir neçə gün öncə Gürcistan vasitəsilə xaricə səfər etdik. COVID pasportu ilə başqa ölkəyə getdik. Həmin ölkədən də COVID pasportu ilə Gürcistana geri döndük. Bugün Gürcistandan Bakıya qayıdanda hava şirkətlərindən biri uçuşumuza icazə vermədi. Bildirdi ki, vaxtında COVID testi verməlisiniz. Statın sonu. 90 təqaüdçü general və admiral ABŞ qoşunlarının Əfqanistandan biabırçı şəkildə çıxmasına etiraz olaraq Müdafiə Naziri Lloyd Austin və Baş Qərargah rəisi Mark Millini istifaya çağırıb. Məktuba imza atanlar Müdafiə Naziri və Baş Qərargah rəisinin ilk növbədə vəzifələrini yerinə yetirə bilmədikləri üçün istifa verməli olduqlarını bildiriblər. Məktubda qeyd edilib ki, həm Milli, həm də Austin prezident Joe Biden-ə qoşunların geri çəkilməsinin qarşısını almaq barədə məsləhət verməli idi. Amma bu iki şəxs dərhal geri çəkilmə prosesini dayandırmaq üçün əllərindən gələni etmədilər. Buna görə də istifa verməlidirlər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini vəzifəsinə yeni təyinat olub. Bu barədə nazirlikdən məlumat verilib. Bildirilib ki, bu vəzifəyə polkovnik leytenant Anar Eyvazov təyin olunub. Mətbuat xidmətinin rəisi vəzifəsi Eyvazova həvalə edilib.